Salam, Səbail rayonu 91 sayılı tam orta məktəbin kimya müəllimi Gülnarə Nəbiyeva. Xatırlatmaq istərdim ki, təbiətdə baş verən bütün canlı və cansız varlıqlar fiziki cisim və ya sadəcə cisim adlanır. Ətrafımızda gözlə gördüyümüz nə varsa, əşyalar, avadanlıqlar, məsələn, kompüter, stol, stul, dəftər, qələm, kitab və s. cisimlərdir. Bizim bugünkü dərsimizdə bu cisimlərin nə olduğunu, hansı maddədən təşkil olunduğunu, eyni maddədən neçə cür müxtəlif cisimlərin hazırlandığını öyrənəcəyik. Söhbət açdığımız bu cisimlər nədən ibarətdirsə, onlar maddə adlanır. Məsələn, stəkan şüşədən, qayçı dəmirdən, oyuncaq topu rezindən ibarətdir. Maddə materiyanın bir növüdür. Materiya isə bizim hiss orqanlarımıza təsir edərək duyğu əmələ gətirən obyektiv varlıqdır. İndi isə gəlin, maddə və cisim anlayışlarını bir-birindən fərqləndirək. Ekranda məişətdə istifadə edilən müxtəlif qaşıqlar təsvir olunur. 1. Taxta qaşıq 2. Gümüş qaşıq 3. Farfor qaşıq 4. Plastmas qaşıq Bu qaşıqların hamısı eyni cisimdən ibarətdir. Lakin onların hər biri müxtəlif maddələrdən hazırlanmışdır. Gördüyümüz şəkillərdə eyni bir maddədən ibarət olan müxtəlif əşyalar, o cümlədən saat, lampa, lupa, akvarium, kolba, stəkan kimi əşyalar tamamilə şüşədən hazırlanmışdır. Hal-hazırda 20 milyondan çox maddə mövcuddur. Maddələr bir-birindən xassələrinə görə fərqləndirilir. Maddələri bir-birindən fərqləndirən və ya onlar arasındakı oxşarlığı müəyyən edən əlamətlərə maddələrin xassələri deyilir. Maddələrin xassələri iki yerə bölünür. Fiziki xassələr və kimyəvi xassələr. Fiziki xassələrə aiddir 1. Aqregat halı 2. Rəngi 3. İyi 4. Dadı 5. Suda həll olması 6. Sıxlığı 7. İstilik və elektrik keçiriciliyi 8. Ərimə və qaynama temperaturu Kimyəvi xassə maddənin başqa maddələrə çevrilməsi və ya başqa maddələrlə reaksiyaya daxil olma qabiliyyətidir. İndi isə gəlin, bərk halda olan şəkər ilə qaz halında olan hidrogenin fiziki xassələrini xarakterizə edək. Şəkər aqregat halı bərk, rəngi ağ, iyi iysiz, dadı şirin, suda həll olmasına görə suda yaxşı həll olan bərk halda maddədir. Hidrogen aqregat halı qaz, rəngi rəngsiz, iyi iysiz, dadı dadsız, suda həll olmasına görə suda az həll olan qaz halında maddədir. Saf maddələr və qarışıqlar Maddələr fiziki xassələrinin sabitliyinə görə iki yerə bölünür. Saf maddələr və qarışıqlar Məlumdur ki, biz hamımız oksigenlə nəfəs alırıq. Bəs görəsən, bu oksigen nəyin tərkibinə daxildir? Bildiyimiz kimi, oksigen havanın tərkibinə daxildir. Nəfəs aldığımız oksigen saf maddə, hava isə qarışıqdır. Təbiətdə saf maddələrə az rast gəlinir. Onlar əsasən qarışıqlardan ayrılır. Sabit fiziki xassələrə malik olan maddələrə saf maddələr deyilir. Saf maddələrə misal olaraq su, xörək duzu, oksigen qazı, qızıl, gümüş, spirti göstərmək olar. İki və daha artıq saf maddədən ibarət olan sistemə qarışıqlar deyilir. Qarışıqlara misal olaraq dəniz suyu, hava, neft, benzini, südü göstərmək olar. Saf maddələr sabit, qarışıqlar isə dəyişkən fiziki xassələrə malikdir. Sizcə, qarışıqlar neçə cürdür? Qarışıqlar iki cürdür. Eyni cinsli və müxtəlif cinsli.
Eyni cinsli qarışıqlara homogen, müxtəlif cinsli qarışıqlara isə heterogen qarışıqlar deyilir. Homo eyni, hetero müxtəlif mənalarını verir. Bəs onda görəsən, eyni cinsli qarışıqları müxtəlif cinsli qarışıqlardan necə fərqləndirmək olar? Eyni cinsli qarışıqları təşkil edən maddələrin hissəciklərini adi gözlə və mikroskopla görmək və ya fərqləndirmək olmur. Məsələn, şəkər və su, xörək tuzu və su. Müxtəlif cinsli qarışıqları təşkil edən maddələrin hissəciklərini isə adi gözlə və mikroskopla həm görmək, həm də fərqləndirmək olar. Məsələn, qum və su, yağ və su. İndi isə gəlin, eyni cinsli homogen və müxtəlif cinsli heterogen qarışıqları müxtəlif üsullarla tərkib hissələrinə ayıraq. Eyni cinsli homogen qarışıqlar 4 üsulla ayrılır. 1. Buxarlandırma 2. Kristallaşdırma 3. Distillə 4. Xromatografiya 1. Buxarlandırma Bu üsul məhlulda bir bərk maddə həll olmuş halda olduqda tətbiq edilir. Məsələn, duzlu sudan duzu ayırmaq üçün eyni cinsli qarışıq qızdırılır, bu zaman su buxarlanır, qabın dibində isə ağ rəngli duz kristalları qalır. 2. Kristallaşdırma Bu üsul mayələrdə bir bərk maddə həll olmuş halda olduqda tətbiq edilir. Məsələn, bu üsulla eyni cinsli qarışıq olan şəkər və su qarışığını ayırmaq olar. Bu üsul şəkərin təmizlənməsində istifadə edilir. Belə ki, bu üsulla şəkər məhlulu qismən buxarlandırılır və alınan yeni qatı məhlulu soyudulur. 3. Distillə Bu üsul müxtəlif qaynama temperaturuna malik, bir-birində həll olan maddələri ayırmaq üçün istifadə edilir. Məsələn, su və etil spirti eyni cinsli qarışığı bu üsulla ayrılır. Belə ki, bu maddələrin qaynama temperaturları fərqlidir. Əvvəlcə qarışıq qızdırılır. Bu zaman ilk növbədə qaynama temperaturu aşağı olan, yəni 78 dərəcə Selsidə qaynayan etil spirti buxarlanır. Sonra isə alınmış spirt buxarları soyuducularda mayeləşərək toplayıcı qaba yığılır. 4. Xromatografiya Bu üsulla eyni cinsli maye qarışıqları və qaz qarışıqları tərkib hissələrinə ayrılır. Məsələn, yarpağı sıxmaqla ondan alınan eyni cinsli mayedən süzgəc kağızının üzərinə bir neçə damcı tökdükdə kağızın üzərində iki müxtəlif rəngli ləkənin alındığı müşahidə olunur. Bu zaman ortada sarı, kənarlarda isə yaşıl rəng əmələ gəlir. Deməli, bu mayədə iki müxtəlif maddə var və bu maddələrdən biri tez udulur. Bu sarı maddədir, digəri isə gec udulur, bu isə yaşıl rəngli maddədir. Bu üsul eyni cinsli qarışıqdan ibarət olan ayrı-ayrı maddələrin başqa maddə səthində adsorpsiyasına, yəni udulmasına əsaslanır. Müxtəlif cinsli heterogen qarışıqlar 3 üsulla ayrılır. 1. Durultma 2. Süzmə 3. Maqnitlə təsir etmə 1. Durultma Bu üsul maddələrin sıxlıqları fərqinə əsaslanır. Bu üsuldan iki halda istifadə olunur. 1. Sıxlıqları fərqli olan və bir-birində həll olmayan maye maddələrin ayrılmasında. Bu üsulda ayrıcı qıfdan istifadə edilir. Məsələn, müxtəlif cinsli qarışıqlar olan bitki yağı və su, neft və su, süddən qaymağın alınması buna misaldır. 2. Sıxlıqları fərqli olan və heç biri suda həll olmayan iki bərk maddə qarışığının su vasitəsilə ayrılmasında. Məsələn, qum və kükürt tozundan ibarət müxtəlif cinsli qarışığı suya əlavə edərək bu üsulla ayırmaq olar. 2. Süzmə üsulu Bu üsulla suda həll olan
və həll olmayan iki müxtəlif bərk maddələri ayırmaq olar. Məsələn, qum və su, gil və su, kükür tozu və su. Süzmə üsulunda süzgəc və ya filtr kağızından istifadə edilir. Məsələn, duz və qum qarışığını ayırmaq üçün bu qarışıq əvvəlcə su ilə qarışdırılır. Sonra qarışıq süzgəc kağızından keçirilir. Süzmə zamanı qum filtr kağızının üzərində qalır. Duzlu su isə süzülərək ondan keçir. 3. Maqnitlə təsir etmə. Bu üsul maqnitlənmə qabiliyyəti olan dəmir, kobalt, nikel kimi metalların digər maddələrdən ayrılma üsuludur. Məsələn, dəmirin kükürtlə qarışığını ayırmaq üçün bu üsuldan istifadə edilir. Sizcə, dəmir tozu maqnitlənər, yoxsa kükürt tozu? Məlumdur ki, dəmir maqnitlənmə qabiliyyətinə malik olduğundan maqnit tərəfindən cəzb olunur. Kükürt tozu isə cəzb olunmur. Bununla da biz sizinlə maddələr, onların xassələri, qarışıqlar və qarışıqların ayrılma üsulları mövzusu ilə tanış olduq. Diqqətinizə görə minnətdarım.